Salam, dəyərli izləyicilər. İndi isə sizə 1 fevral 2026-cı il tarixində OTK tərəfindən keçirilmiş 8-ci sinif buraxılış sınaq imtahanının riyaziyyat suallarının izahatını verəcəm. Videoların davamlı olması üçün kanala abunə olmağı və videoları bəyənməyi unutmayın. Başlayaq ilk sualdan. İlk sualımız belədir. 31-ci sual. Əbob 1224, üstəgəl Əkob 728 ifadəsinin qiymətini hesablayın. Biz bilirik ki, əgər bir ədəd digərinə bölünürsə, bölən əbobdur, bölünən isə əkobdur. Baxırıq ki, 24 12-yə bölünür. Deməli, əbob soruşduğu üçün burada əbob bölən olacaq. Yəni, cavab 12-dir. 28 7-yə bölünür. Əkob soruşduğu üçün cavab bölünən olacaq. Yəni, 28. 12 ilə 28-in cəmi nəticə olacaq 40. Doğru cavab burada 40-a bərabərdir. İkinci sual, 32-ci sual. 2-də 1A üstəgəl 3B bərabərdir 6 olarsa, A üstəgəl 6B bölü 3 ifadəsinin qiymətini tapın. Bərabərliyin hər tərəfini mən 2-yə vursam, alınacaq A üstəgəl 6B bərabərdir 12-yə. Gətir burada yerinə yazsam, 12 bölü 3 nəticə olacaq 4. Yəni, doğru cavabımız burada B variantı 4-ə bərabərdir. 30-cu sual. 2 paralel düz xəttin 3-cü düz xəttlə kəsişməsindən alınan daxili bir tərəfli bucaqlar 5x plus 80 və 2x plus 30 olarsa, daxili çarpaz bucaqlardan kiçiyini soruşur. 2 paralel düz xəttin 3-cü düz xəttlə kəsişməsindən deyil. Deməli, burada daxili bir tərəfli bucaqlar biri budur. 2x plus 30 dərəcədir. Digəri də budur. 5x plus 80 dərəcə. Bunlar daxili bir tərəfli bucaqlardır. 2 paralel düz xəttin 3-cü düz xəttlə kəsişməsindən alınan daxili bir tərəfli bucaqların cəmi 180-dir. Yəni, bunların cəmi olmalı 180. 2x üstəgəl 30 dərəcə, üstəgəl 5x, üstəgəl 80 dərəcə, bərabərdir 180 dərəcəyə. Buradan alınır 7x üstəgəl 110 dərəcə, bərabərdir 180 dərəcəyə. 7x bərabərdir 180-dən 110 çıxında 70 dərəcəyə. X alınır buradan 10 dərəcə. X-i tapacaq 10 dərəcə. X 10 dərəcə olduğu üçün, deməli, bu bucaq olacaq. X-in yerinə 10 yazanda 50 dərəcə. Bura 50 dərəcə isə, burada olacaq 130 dərəcə. İndi, daxili çarpaz bucaqlar 50 dərəcə, bura 50 dərəcə olacaq. 130 isə burada olacaq 130 dərəcə. Daxili çarpaz bucaqlar bunlardır. Kiçiyi soruşduğu üçün cavabımız olacaq A variantı 50 dərəcəyə bərabər. Növbəti sual, 91-ci sual, daha doğrusu 34-cü sual. 91 ədədinin 2, 5 və 6 ədədlərlə düz mütənsib hissələrə bölünməsindən alınan ən böyük ədədi tapın. Tamam, get bax. Deməli, 91 ədədini 2, 5, 6-nın düz mütənsib hissələrə bölünməsindən deyir. Deməli, biri 2x-dir, biri 5x-dir, digəri də 6x-dir. Bunların cəmi 2x plus 5x plus 6x bərabər 91-ə. 13x bərabər 91. Hər birini 13-ə bölsəm, x olacaq 7. Bizdən ən böyük soruşur, ən böyük 6x-dir. 6 dəfə 7, nəticə olacaq 42. Yəni, doğru cavabımız burada 42-yə bərabərdir. 35-ci sual. Uzunluğu 120 cm olan parça 2 hissəyə bölünüb. Bu hissələrin ortaları arasındakı məsafəni tapın. Deməli, bu parçadır. AB parçası 2 hissəyə bölünüb. C nöqtəsindən bunu 2 bərabər hissəyə bölək. Daha doğrusu 2 hissəyə bölək. Bura 120-dir. Deyir, bu hissələrin ortaları arasındakı məsafə. Yəni, bu məsafə ilə ortada dediyi üçün, baxın, bu nöqtədir. Bunun ortası buradır. Yəni, bizdən, baxın, bu məsafəni soruşur. Bu qırmızı olan hissəni soruşur. İndi mən bura x desəm, burada x-dir. Bura y desəm, burada y-dir. Uzunluq 2x-dən 2 y-in cəmidir. Bərabərdir 120-yə. 2-yə bölsəm, x-dən y-in cəmi neçə olacaq? 60 olacaq. Baxırıq ki, qırmızı hissə x-dən y-in cəmidir. Ona görə cavabımız olacaq burada 60-a bərabər.
Növbəti sual 36-cı sual. A və B çoxları üçün A ilə B-nin kəsişməsi element sayısı 3-dür. A element sayısı 8 olarsa ENA üstəlik MB cəminin ən kiçik qiymətini tapın. Burada nəyə fikir verəcəyik? A B-nin alt çoxluğudursa, o zaman daha doğrusu B A-nın alt çoxluğu olanda daha kiçik olur. Daha kiçik olacaq. Deməli, cəmin ən kiçik qiymətini soruşduğu üçün mütləq B nə olmalıdır? B A-nın alt çoxluğu olmalıdır. Bu da A. Deməli, burada 3 dənə element var. A-da isə 8 dənə. Deməli, burada 5 dənə element olacaq. Deməli, A element sayısı ilə 8 qalacaq. B element sayısı 3 qalacaq. 8 ilə də 3-ün cəmi nəticə olacaq 11. Doğru cavab D variantı. 37-ci sual. İki tərəfi 15 və 7 olan bərabər yanlış bucağın perimetri tapın. Baxın, iki tərəf demir hansı tərəflər bərabərdir. Deməli 15, 15, 15, 15, 7 yaza bilərik. Bir də 15, 7, 7 yaza bilərik. İkinci şərt ödənməyəcək. Niyə? 7-nin 7-nin cəmi 14 olduğu üçün 14 15-dən kiçikdir. Üçbucaq bərabərlisinə görə iki tərəfin cəmi mütləq üçüncü tərəfdən böyük olmalıdır. Ona görə birinci hissə ödəyir. Ona görə perimetr olacaq 15, 15, 30, o da 7, 37. Doğru cavab B. Növbəti 38-ci sual və sual belədir. 2 ədədin ədədi ortası 15, digər 3 ədədin ədədi ortası 16-dır. Bu 5 ədədin ədədi ortasını tapın. Deməli, 2 ədədin ədədi ortası 12-dirsə, deməli onların cəmi 2 vurmaq lazımdır 12-yə, 24. 3 ədədin ədədi ortası 16-dırsa, onların cəmi də olacaq. 3 vurmaq lazımdır 16-ya. Olacaq 48. İndi bu 5 ədədin ədədi ortası. Onların cəmini sayına bölmək lazımdır. Bölmək lazımdır 5-ə. Burada edir 72 bölünsün 5. Bu da eləyəcək 14 tab onda 4. Doğru cavab Y variantı. 39-cu sual. 40% kəsirlə ifadə edin. 40% nə deməkdir? Yazırıq %40, %40. 20 yığsar olur 5-də 2 hissə. Doğru cavabımız C variantı. 40-cı sual. A plus 1-in kvadrat ifadəsini almaq üçün A kvadrat sayılı 1 ifadəsinə hansı ifadəni əlavə etmək lazımdır? Əvvəlcə bunun açışını yazmaq lazımdır. A kvadrat plus 2A plus 1'dir. Deməli, bunun üzərinə 2A-nı əlavə etsəm, alınacaq A plus 1'in kvadratı. Doğru cavab Y variantı. 41-ci sual. S parametrinin hansı qiymətində 5x kvadratdır yəqin ki, böyük ihtimal. Bunu da əyləşdirib 5x kvadrata oxşayır. Beş x kvadrat. Bəli, 5x kvadrat üstəyə gəl x çıx c. Bərabər 0. Tənin köklərindən biri mənfi 2-dir. Tənin kökü mənfi 2-dir. Yerinə qoyanda ödənməsi lazım. 5 vurulsun. Mənfi 2'nin kvadratı. Üstəyə gəl mənfi 2 çıx c. Bərabər 0. 20 çıx 2 çıx c bərabər 0. C alınır buradan 18'e bərabər. Deməli, doğru cavabımız nədir burada? A variantı 18'e bərabərdir. Növbəti sual, 42-ci sual. A, B, C, D, Y nöqtələrindən çevrəyə aid olub. A düz xəttinə aid olan nöqtələrin sayını tapın. Çevrəyə aid olub. Çevrəyə aid olsun, amma A düz xəttinə aid olmasın. Biri B nöqtəsidir, biri də C nöqtəsidir. Bu iki nöqtədir. Çevrəyə aiddir, amma düz xəttə aid deyil. Doğru cavab B variantı. 43-cü sual. Çox hədəsinin qüvvətini tapın. Çox hədəsinin qüvvəti çox həddə iştirak edən ən yüksək dərəcəli bir hədinin qüvvətidir. Burada qüvvət 8-dir. 3-dən 5-in cəmi. Burada 6-dan 3-ün cəmi 9. Böyüyü 9 olduğu üçün cavabımız burada 9'a bərabərdir. A variantı. 44-cü sual. Ədədləri müqayisə edin. Baxaq.
Deməli, A bərabərdir. Kök altında 13 alınır. B bərabərdir. 3 2'nin kvadratı, yəni 1. C ilə bərabərdir. 3 üstə gəl 2, 5. Kökdə 13 təqribən 3,4 neçədir də? Baxırıq C ən böyüdür. C A-dan böyükdür. Ən kiçiyi də B-dir. Ən kiçiyi B. B, A, C. Doğru cavab Y variantı. 0 dövrdə A bərabər 3-də B olarsa hansı münasibət doğrudur? 0 dövrdə A nə deməkdir? 9'da A deməkdir. Bərabərdir B bölü 3. Hər tərəfi 9'a vursam A bərabər olacaq neçə? 3B. A 3B'yə bərabərdir. A'nın 3B'yə bərabər olduğunu göstərən ifadə də B variantında verilib. A 3B'yə bərabərdir. 46-cı sual. Kvadrat tənliyin hər iki kökü 0'a bərabərdir. M'in hansını tapın. Kvadrat tənliyin hər iki kökünün 0 olması üçün həm ikinci ədəd əmsalı, həm də sərbəst ədəd olmalıdır 0. Yəni ikinci ədəd əmsalı mənfi m çıx 9 olmalıdır 0. Sərbəst ədəd n çıx 4 də olmalıdır 0. M alınır 9, n də alınır 4. M'in hasili soruşur. 9 dəfə 4, 36. Yəni doğru cavab burada 36'ya bərabərdir. 47-ci sual. A ədədinin rəqəmləri cəmi 4'ə bərabərdir. 4'ə bərabərdir. A üstə 6'nın 3'ə bölünməsindən alınan qalıq tapın. A'nın rəqəmləri cəmi 4 isə 4'ü 3'ə böləndə qalıq 1. Qalıq 1 isə elə 1 üstə 6'nı da 3'ə böləndə qalıq yenə 1 qalacaq. Doğru cavab burada 1'ə bərabərdir. Qırx 8-ci sual. Uyğun tərəfləri perpendikular olan iki bucağın fərqi 70 dərəcədir. Kiçik bucağın dərəcəsini tapın. Uyğun tərəfləri perpendikular olan iki bucağın ya eyni adlı ola bilər, ya müxtəlif adlı. Fərqi 70 dərəcə olduğu üçün bunlar müxtəlif adlıdır. Müxtəlif adlı olanda cəmləri 180 olur. Cəmləri 180. Fərqləri də verib 70 dərəcə. Kiçik bucaq soruşur, betanı soruşur. Betanı soruşduğu üçün tərəflərə çıxsam, alfalar gedəcək. 2 beta bərabərdir 110 dərəcəyə. Beta bərabərdir 55 dərəcə. Yəni doğru cavab burada olacaq 55 dərəcə. Qırx 9-cu sual. İfadəsinin qiymətini tapın. Kökün dərəcəsi 2'dir. Kök 6 ifadənin də qiyməti 2'dir. İxtisar gedir və modul çıxır. Modul 6 çıx kökdə 3 və kökdə 3. Modulun içərisi 6 kökdə 3'dən böyük olduğu üçün müsbətdir. Olduğu kimi çıxacaq. 6 çıx kökdə 3 plus kökdə 3. Bunlar islah olunur. Nəticə cavab 6 qalır. Yəni doğru cavab burada 6'ya bərabərdir. 50-ci sual. Sual belədir. Dəyişənin hansı qiymətində kəsri mənası yoxdur? Kəsri mənası olmaması üçün məxrəci 0 olmalıdır. Yəni x çıx 4 olmalıdır 0. X bərabər 4'ə. Yəni doğru cavab burada 4'ə bərabərdir. 51-ci sual. Böyük tərəfin uzunluğu 6 kökdə 2 olan bərabəryanlı düzbucaqlı üçbucağın kiçik tərəfin uzunluğunu soruşur. Bərabəryanlı düzbucaqlı üçbucağı deyir. Bərabəryanlı düzbucaqlı üçbucaqlar, yəni o demək ki, katetlər bərabərdir. X, X, Pifagorla yan tərəf çıxır, daha doğrusu hipotenuz çıxır, X kökdə 2. X kökdə 2. Böyük tərəf hipotenuzdur. Hipotenuzu bizə verib 6 kökdə 2. Kökdəkilər gedir ixtisar, X alınır nə? 6. Üçbucağın iki tərəfin uzunluğu, yəni katet soruşur. Cavab 6'ya bərabərdir. 52-ci sual və sual belədir. Diaqramda rəfdəki kitabların sayı verilmişdir. Bu kitabların neçə faizinin riyaziyyat kitabı olduğunu tapın. Riyaziyyat kitabların sayı 12'dir. 12. 12'ni bölməliyəm bütün kitabların sayına. 8 fizikadır. 20. 10'da kimyadır. 30'da 12 hissəsi. 3'e ixtisar eləsəm 10'da 4. Bunda faizə çevirsəm olacaq 40%. Yəni bütün kitabların 40%-i riyaziyyat kitablarıdır. Doğru cavab burada 40%-ə bərabərdir. 53-cü sual. Sual belədir. Birinci çəndə 40 ton, ikincidə isə 90 ton benzin var. Günün sonuna
sonunda birinci çəndə satılan benzinin miqdarı ikinci çəndə satılan benzinin miqdarından 3 dəfə az oldu. İkinci çəndə birincidən 2 dəfə çox benzin qaldığı məlumdursa, ikinci çəndə nə qədər benzin satıldığını tapın. Deməli, birinci çən, ikinci çən. Yazaq. Deyir ki, günün sonunda birinci çəndən satılan benzinin miqdarı ikinci çəndən satılan benzin miqdarından 3 dəfə az. İkinci çəndə satılan benzin miqdarından 3 dəfə az. Burada x satılıbsa, burada 3x satılacaq. Bax. Satılan. Onda qalan nə olacaq? Qalan birinci çəndə qalacaq 40x. İkinci çəndə qalacaq 90-3x. İndi deyir ki, ikinci çəndə birincidəkindən 2 dəfə çox benzin qaldığı məlumdursa, yəni 90-3x bərabərdir 2 vurulsun 40x-ə. 90-3x bərabərdir 80-2x. 80-2x. 90-80 bərabərdir mənfi 2x plus 3x-ə. 10 bərabərdir x. 10x. 10x tapdıq. İndi deyir ki, ikinci çəndən nə qədər benzin satıldığını tapın. Nə qədər benzin satıldığı, yəni 3x. 3'ü də 10'a vuranda 30. Yəni doğru cavab burada 30'a bərabərdir. Gəldi 54-cü sual. Katetləri verib, hipotenuzu verib, düzbucaqlı üçbucağın perimetrini soruşur. Düzbucaqlı üçbucağın katetlərin kvadratları cəmi bərabərdir hipotenuzun kvadratına. Hipotenuzun kvadratı. İndi bunların açışı yazaq. 9x kvadrat çıxılsın hasılanın 2 misli 30x üstəlik 25 16x kvadrat hasılanın 2 misli 32x üstəlik 16 bərabərdir 25x kvadrat hasılanın 2 misli 10x üstəlik 1. Sol tərəfdə 25x kvadrat üstəlik 2x 25 16 üstəlik 41 bərabərdir 25x kvadrat üstəlik 10x üstəlik 1. Burada baxırıq. 25x kvadrat islah olunacaq. Deməli 41 çıx 1 bərabərdir 10x çıx 2x-ə. 8x bərabərdir 40-a. X alınır neçə? X 5 alınır. X 5-dirsə, deməli bura olacaq 10. X yenə 5 yazanda 10. X 5-dirsə, bura olacaq 24. Bu da olacaq 26. Perimetr soruşur. Perimetr 10, 24 və 26'nın cəmi. Yəni olacaq neçə? 60. Yəni perimetr 60'a bərabər. Doğru cavabımız burada 60'dır. Və nəhayət gəlib çatdıq sonuncu suala. 55-ci sual. Sualımız belədir. Çevrələrin mərkəzləri uzunluğu 48 olan abi parçası üzərindədir. Mərkəzi O2 və O3 nöqtələrində olan çevrələrin uzunluqları cəmi 26 pi olarsa, mərkəzi O1 nöqtəsində olan çevrənin uzunluğunu tapın. Deməli, bunun radiusuna R1 deyirəm, bunun radiusuna R2 deyirəm, bunun radiusuna R3 deyirəm. O2 mərkəzli çevrənin uzunluğu olacaq 2 pi R2. O3 mərkəzli çevrənin uzunluğu olacaq, daha doğrusu, O3 mərkəzli olacaq 2 pi R1 bərabərdir. O2 və O3 nöqtələrdən olan çevrələrin uzunluqları cəmi 26 pi. Bərabər 26 piyə. Hər birini mən 2 piyə bölsəm, R2 üstəlik R1 olacaq neçə? 13. R1-dən R2-nin cəmi 13'dür. Deməli, burada əslində bunların 2 misli lazımdır mənə. Yəni bu hissəni tapmalıyam. Bu hissə bunlarda 2 mislidir. Deməli, bu hissə olacaq 26. Bu hissə 26 olacaq. Çünki 2 dənə R2 var, 2 dənə R1 var. Uzunluğu da 48 olduğu üçün 48'den 26 çıxanda burada olacaq neçə? 22. Deməli, buradan radius olacaq 11. Uzunluğu soruşduğu üçün 3-cü, yəni O1 mərkəzi çevrənin uzunluğu olacaq 2 pi, radiusuna R3 demişəm. R3. 2 pi vurulsun 11 olacaq 22 pi.
Yəni doğru cavab burada 22 pi-yə bərabərdir. 22 pi. Sualların izahı bu qədər. Kanala abunə olmağı və videoları bəyənməyi unutmayın.